Salam əziz tamaşaçılar, bugün sizə Arzu Qasımovu təqdim edəcəm. Arzu Qasımov Qarabağda döyüş yolu keçib. Onun döyüş yolu məhz Şuşadan başlayıb və siz bilirsiniz mənim Şuşa araşdırmamda xüsusi yer tutur. Və hər biriniz də eşitmişsiniz ki, Şuşada, türmədə qanlı döyüşlər gedib. Və məhz bugün, həmin gün, mayda Şuşada o qanlı döyüşlərdə iştirak edən bir veteranı sizin görüşünüzə gətirmişəm. Salam Arzu bəy. Sizi salam. Salam Ələk. Baxınız xeyir, Könül xanım. Hər baxınız xeyir. Birinci zəhmət olmasa özünüzü tamaşaçılarımıza təqdim edin, söhbətinizə başlayaq. Mən Arzu Adiloğlu Qasımov, 1959-cu ildə Gəncə şəhərində anadan olmuşam. Belə deyim də, ailə zəminində davadalaş işə görə, ağır cinayətə görə mən məhkum olunub Şuşa türməsinə göndərilmişəm. Elə mənim o məhkumluq həyatım elə Şuşa türməsindən başlayıb. Demək, məni gətirdilər Ağdama. Məni Stalifinlə, yəni vaqonla Ağdama gətirdilər. Ağdamdan Şuşa həbsxanasından göndərilmiş maşınla, varanokla məni Şuşa həbsxanasına gətirdilər. Elə ilk qarşılaşmağım, yəni orada Rəfail müəllim bir oper var idi. Onun yanından gələnlərin davranışından hiss elədim ki, burada həbsxana rejimi olduqca sərtdir. Bunu mən ilk gündən, ilk anlardan hiss elədim. Məni gətirdilər ora. Təbii ki, ağır sıroqlu bir məhkum kimi gətirdilər. Oper var idi, Yusuf Əli müəllim. Yusuf Əli müəllimin otağına, Yusuf Əli müəllim orada mənə söhbət elədi ki, bəs sıroqum ağırdır. Əgər işləməsən, sənin üçün çox çətin olacaq. Burada bizim seximiz var. Tikiş sexi. Əgər işləmək istəyirsənsə, bəri başlandan denən, səni ora biz pervod eləyək, orada işlər. İkinci mərtəbədə idi sex. Birinci mərtəbədə də məhkumlar qalır, amma ikinci mərtəbədə bu sexdə işləyənlər. Mənə 3 gün vaxt verdi. 3 gündən sonra təzən getdim yanına, məndən soruşdu ki, bəs nə qərara gəldin? İşləmək istəyirsən, yoxsa yox? Dedim, bəli, işləmək istəyirəm. Nəsə, orada biz əlcət tikirdik. İşləyə-işləyə orada bizə payokumuza düşən, nə bilim, nə bilim, belə şeylər verirdilər. Biz də onu ağzı qapalı vəziyyətdə, çölə bayra buraxılmayan tutaqlara onlarla bölüşürdük. Belə. Bu müddət ərzində rəhmətlik, Allah onları qəni-qəni rəhmət eləsin, Məhəmməd Əsədovla İsmət Qayıbov ikisi bir yerdə gəlmişdi. Bir yerlə. Bəli, mən sexdə işləyə-işləyə ərzələrlə müraciət eləməyə başladım. Respublika rəhbərliyinə, prokurorluğa ki, bəs heç bir qeydsiz, şərtsiz, heç bir şərt qoymadan çıxıb döyüşmək istəyirəm. Mən və mənim kimi bir neçə nəfər imzalarınla çıxıb döyüşək. Mən də vətən oğluyam, düzdür, başa düşürəm, ağır suroqluyam. Amma döyüşmək istəyirəm, vətənin dar günüdür. O ərzələri də İsmət Qayıbovla, rəhmətik, Məhəmməd Əsədov, Daxili İşlər Naziri, gələndə onlara təqdim elədim. Onlar da dedi ki, sizin suroqlarınız ağır olduğuna görə bu indidən belə sizə söz verə bilmirik. Bunu müzakirə eləməliyik. Hər halda sizə bir cavab veriləcək. Yəqin ki, müsbət cavab verilər. O vaxt mən bilmirdim axı. Çünki biz görmürdük. Şuşa türməsi ağır türməkdir.
oradan çöl görsem mi? Ralluslar böyle vurulmuştu. Yani çöl görmeyi olmurdu. Biz bilmirdik ki düzdü. Şuya intensif olarak atırdılar. Etrafına yanları dağıdı, bombardıman elirdiler. Ama biz hiç neyi görmürdük. Bizim hiç neyden məlumatımız yok idi. Bu Arafa'da demek bize dediler ki Türmen reisi bəs size davro verilecek ama helalik helalik. Bize deyirlər ki tapşırırlar ki türmə köçürülsün. Türmə yani daha təhlükəsiz yerlərə, Bakıya, Gəncəyə, yani belə təhlükəsiz ərazilərə köçürülməlidir. Təxmini hansı ayda köçürüldü türmə? Şuşanın alınmasından səhv eləmirəmsə ay yarım, iki ay qabaq. Ya bak indi ya biraz az ya biraz çox. Demek onlar köçürüldü ama siz kaldınız. Ha, bizi saxladılar. Bizi de neye göre saxladılar? Dediler ki sizi saxlayırıq ona göre bu şartla ki yani türmenin hayatına bütün yerlerden Şuşanın bu cemaatine, etraf kentlerine erzak, produkt, ne bileyim döyüş, sursat ləvazimatları getirilirdi. O zaman hala onda iş məni Sürət Hüseyin'i tanımırdım. Sürət'in adı daha çox hallanırdı. Şuşaya o gönderdi yardım. Kömək. Ha, yardım. Onları biz dursaqlar boşaldırdık. Bir de onları lazım olan ünvana yüklüyürdük maşınlara. Həm türməyə boşaldırdık. Həm de türmədən elə bir lazım olan ərazilərə yürüdü, daha bilmirəm hara aparırlar. Yani bize o barədə açıq verilmirdi. Yani buna kömək eləyirdi. Türməni eləmişlər bir baza kimi gelirdi. O vaxta qədər ta ki Şuşa və Şuşa ətrafından qaçıb çıxa bilməyən yerli cəmaat onlar da gəldilər türmənin həyətinə. Ayın onları da. Ayın 8-ci günü. Aha. Ayın 8-ci günündən daha biraz gece vaxtından da uje biz həyətdə hiss edirdik, eşidirdik onların qışqırıqlarını, sözünü eşidirdik. Ha. May ayının 8-ində də səhər saat 5-6 radələrində uje türməni vurmağa başladılar. Hasarını vururdular promoy. Ha. Bizi onda çıxartdılar çölə hamını. Bir nəfər kimi çıxartdılar koridora. Baxdı ki koridora belə avtomatlar düzülüb. Bir də yeşik patronlar. Onların içində granat amiyat var idi. SVD yani sniper skivitovka deyilən şey vardı. Bizə orada türmənin rəisi sonra türmənin rəis müavini bizdən söhbət elədi. Bizə şeyləri ki bugünləri sizin ərzənizə görə sizin elə bil sizin üçün bir sınaq meydanı açılır. Siz özünüzü sübut eləməlisiniz. Göstərməlisiniz. Ərzənizdə yazdığı kimi siz yoxsa yox. Elə biz çıxdıq türmənin həyatına. Silahlandırdılar bizi. Çıxdıq türmənin həyatına. Orada da zaboru siz görmüyorsunuz. Qalın daş zabordur. Ama içərisində belə yuvacıqlar var. Qaladır da, Şuşa qaladır. Oradan elə bil köhnə dövrə aid olan oxla zadla aşağılara atmaq üçün yerdir, yuvacıqdır. Biz oradan başladıq hücum bizə tərəf gələn erməniyə atəş açmağa. İlk qaybımız, ilk bizdən tələf olan Nazor Gündüz var idi. Gündüz. Onun düz alnından vurdular. Böyrümüzdəkilər, başımızdakilər dedilər ki, bunlarda deyəsən snayper işləyir. Sonralar bildi ki, Billy Lifçik dedilər, çox üzr istəyirəm ifadəmə görə. Onlar deyəsən o Latviya, Litva tərəfdən snayper gətirmişdilər. Onlar işləyirdilər. Promoy o yuvacıqdan vururdular, o gündüzü ilə oradan vurdular. Bizlərdən biz neçəsini vurdular sıradılar oralarda.
bir neçə dəfə ermənilərin güclü, intensiv elə bil həmləsini dəf elədik. Amma hiss elirdik ki, biz yavaş-yavaş halqa daralır. Bilmirəm, indi sizin məlumatınız var, yoxsa yox. Mən Şuşanı görməmişəm, Varanovda keçmişəm. Mən Şuşanı nədən görə bilərdim. Dedilər ki, o mühasirə alıblar bizi. O mühasirəni də yarmaq lazımdır. Yarmasaq bu cəmatı əsir götürəyərlər. Ona görə biz məcbur olduq hücuma keçməyə. Hücuma keçdik, çoxlu itki verdik. İtki verdik, cəmatı çıxarda bildik. Təxmini neçə saat orada döyüş getdi? 5-6 saat davam elədi. Biz, yəni, mən oraları dedim ki, tanımadım, tanımıram. Bizi bir qrajdanski silindirdi, dedilər ki, səhv eləmirəmsə İsmail müəllim idi, qoşa güllə ilə. Qoşa güllə ilə bizi Şuşadan o çıxartdı, Çerez Zarıslı Turşu yoluna. Oradan da Laçına düşdük. Gəldik Laçına. Laçına gəldik, orada bizi qarşıladılar. Orada polis bizi qarşıladı. Polis yox, o vaxt milis idi, milis deyirdik. Qarşıladılar bizdən. Rusaqlardan mən idi, Mamed idi, Əli idi, Arif idi. O, şimdi 7-8 nəfər biz idik. Rusaqın o nazorlar var idi. Qulev Fərhad var idi, rəis muavini. Nazorlardan Rafael vardı, Nizami var idi. Ya Qorxmaz idi, ya Elxan idi sonra. Biz gətirdik cəmatı, belə gətirdik Laçına. Oradan bizi də, yəni, belə yaxşı qarşıladılar. Biz özümüz dusta paltarındaydıq, göy paltardaydıq. Buramızda da bir kat, hər kəsin özünün bir kası var idi, adı familiyası. Dedilər, sağ olun, yaxşı döyüşmüşsünüz. Çox sağ olun, belə. Amma silahlarımızı deyil, bizi incitmədən bizdən silahları aldılar. Aldılar, dedilər ki, narahat olmayın. Yəqin ki, bir yaxın vaxtlarda yenə də bu silahları verəcəyik sizə, döyüşəcəksiniz. Sizin qeyrətinizə qurban olun. Belə, elə, yəni bizi belə elədilər. Bizdən də mənim özüm ayağımdan sıyırıb keçmişdi, mən elə bir fikir verməmişdim. Amma böyrümdə Şamaxıdan, Şamaxının mərəzi kəndindən şey vardı, Paşayev Mamet. Onun kürəyinə qəlpə yarası almışdı şeydən, kristaldan. Ona lazım idi əsas bu tibbi yardım. Bizi o köş maşınlarının birinə qoşdular, göndərdilər ki, bunu aparmaq lazımdır. Bu dəqiqə Bakıya bunu hərbi qospitala göndərmək lazımdır. Biz köşlə gəldik ki, səhv eləmirəmsə dəmir yol bağzalı. Oradan da düz Bakıya gəldik. Bakıya hərbi qospitala. Hərbi qospitalda özü ayağımı göstərmədim. Amma Muhammedin kürəyini göstərdim. Muhammedin kürəyindən o qəlpəni zadı çıxartdılar, şey elədilər. Bunu başladılar adını yazmağa. Adını yazanda bu dedi ki, pıçıltı ilə dedi ki, bunlar bizim adımızı yazsalar, bunlar sonra məlumat verirlər də o tərəfə belə polisə məlumat verirlər, bunlar bizi təzdən bir də qaytaracaqlar içəri, luç gedək. Biz eləcə təzə, olduğu kimi deyirəm, biz eləcə oradan qaçdıq, yayındıq, qaçdıq. Yolda bir Qrajdanski ilə zadan elə belə təsadüfən tanış olduq, ondan eşitdik ki, bəs Yevlax Yunza tədarükü zavodunda Sürət Senov deyilən birisi var. O könülləri yığır. Gedin istəyirsiniz ora müraciət edin. Gedin vuruşun. Yəni biz içəri girmək istəmirdik. Daha deyirik ki, öləcəksə, bu qismətimizdə varsa öləcək. Biz ora nəyə gedək? Əgər ölüm alınızdadırsa gedək. Gəldik elə, bax elə, o bu. Gəldik batalyona qoşulduq.
Bir müddət döyüşəndən eləyəndən sonra o elə oldu ki, sürəsən onunla tanış oldum, elədim. Məni götürdü öz şəxsi axranasına, mühafizəsinə. Aha. Aydın. Mən yani Sürəsənovu belə tanış olmuşam, belə bilmişəm. Gəlim o indi belə şey çıxmasın deyə biraz arxaya gəlirəm. Şo türməsinin biraz rejimindən danışmaq istəyirəm. Buyurun. Düzdür, bizim bir dustaq kimi, bir məhkum kimi rejim sərt idi. Bundan heç incimirəm də. İndiki vaxtımda heç oturub düşünürəm, sağlam düşünəndə görürsən ki, biz məhkum uyduq. Biz ora şeylə getməmişdi ya, bizi gülçəklə qarşılayalar. Aydın məsələdir ki, bizə olan münasibət elə olmalıydı. Orada necə idi? Şəhərin türməsində divarlar tünd bordo rəngli, adam boyu hündürlüyündə qan rəngində qırmızı kraska ilə kraskalanmışdı boya-boy, koridor, hamı, hər yer. Sonralar başa yani bu döyüləndə eləyəndə divara da qan sıtıranda sıtırayanda heç olunmasın bilinməz. Yani siz bu yerlərini kəsin çıxardın. Yox, niyə? Danışın. Bu orada bir qayda qanun idi. Yani rejim elə idi ki yani adi bir bəhtdən danışdığına görə nəsə bir səhv hərəkət elədiyinə görə şeyə görə ya kamerada bir adamın səhvinə görə elədiyi səhvə görə bütün 5 kameranı çıxarıb döyüb səhvdən salırdılar səhv. Yani belə şeylər var. Sizə belə zülm olunub. Yani bak onlardan deyirəm daha bak bir starsınamız vardı. Sonra bir həkimimiz vardı, Sabir həkim. Hələ bir 2-3 dəfə də dişimi çətirmişəm ona. Durursa Allah canına sağlıq versin. Rəhmətə gedibsə Allah qəni-qəni rəhmət eləsin. Bak Rəfailə müəllimə də salamı göndərirəm. Yusuf Əli müəllimə də salamı göndərirəm. Nazorlardan Rəfail, Nizami, Qormaz. Sonra Rəfail müəllimin qardaşı İlxan var idi ona, hamısına. Bugünkü gündə onlar mənim döyüş yoldaşlarım olub. Onları bir nazor kimi, oper kimi, yox, mən onları bir döyüş yoldaş sayıram özümə. Yəni, heç bir incikliyim yoxdur. Heç nəyə rəğmən, hər şeyə rəğmən. Bugünkü gündə mən onları salamlayıram. Demək, mən xalqımıza müraciət eləmək istəyirəm. Bu anı diqqətinizə yenidən çatdırmaq istəyirəm və istəyirəm ki, hər kəs bunu dərk eləsin. Baxmayaraq ki, nadzorlarla həbsdə olanlar arasında belə münasibət olub, belə sərtlik olub, onları belə inciliblər. Amma Erməniyə qarşı onlar çiyin-çiyinə dayanıb, əllərinə silah alıblar. Və düşmənə qarşı vuruşublar. Yəni, bu bizim xalqımızın bəxtinə yazılıb. Bugün biri-biri ilə didişən, biri-birini anlamayan, biri-birinin əksinə gedən bütün qüvvələr mütləq formada ümumi düşmənə qarşı birləşməyə məcburuq. Bizim başqa yolumuz yoxdur. Bizim qurtuluşumuz birləşməyimizdən geçir, əziz xalqım. Bax, mənim danışığım, mənim müsahibəmin məğzi budur ki, bizə olunan o şeylərə rəğmən biz ümumi düşmənə qarşı bütün kinimizi, nifrətimizi ona yönətdik. Yan-yana döyüşürdük biz onlarla. O mənim yanımda nazor döyüldü. Mən də onun yanında məhkum döyüldü. Baxmayaraq ki, əynimdə məhkum paltarı var idi, ayağımda məhkum batinkası var idi. Ayağımı mazol eləyən o məhkum batinkası. Amma onunla bərabər mən də avtomat alıb Erməniyə qarşı döyüşürdüm. Çünki bizim bir düşmənimiz var. Erməni. Bu torpaqları onlardan almayınca vallahi billah kənardan heç kəs gəlib bu torpaqları bizə elə-belə verməyəcək. Bu torpaqları ermənilər bizdən qanla alıb. O torpaqları qanla da almalıyıq onlardan. Bəli. O, sülh yolundan alınası döyülür. Mənim 62 yaşım var. Vətənim üçün, torpağım üçün bacara bilmədiyim heç nə yoxdur. Ən azından silah tutan əlim var.
onu bacarıram. Demirəm, ola bilər, yürə bilmərəm, yaşım o pazvalət eləməz, amma silah tutan əlim var. Yəni bunu bu yaşımda belə vətənim üçün əsirgəmərəm. Bir yox, min canım olsa vətənimə torpağımı qurban olum. Siz həmin döyüşdə, yəni Şuşada, qalada, türmədə vuruşduğunuz döyüşdən hansısa bir yadınızda qalan qeyri-adi bir epizod var mı danışmaq istədiyiniz? Valla, qoy belə bir şey deyim, heç vaxt yadımdan çıxmayacaq o mənim. Bizim böyrümüzdə, səngərdə, Şuşanın böyründə, qabağında zaten ətrafında biz səngər qazmışdıq. Səngər. O səngərin içində bir balaca uşaq var idi. Heç vaxt yadımdan çıxmaq. Adı Akif idi. Atasını, anasını ermənilər öldürmüşdü. 14 yaşı var idi. İndi mənə eşidənlər yəqin ki, bax, onu şeylərlər. O bizim magazinlərimizi doldururdu. Döyüşlərin, demirəm, onların biz bir neçə həmləsini dəf elədik. Bu uşaq da bizə magazin doldururdu. Bir də baxanda istədim ki, əlimi atam mağazını götürəm, gördüm ki, bu uşaq böyrü üstə yıxılıb. Baxdıq ki, bu ölüb ki, buna dəyən gülləni, səmtini tapa bilmədik ki, bunu nətər oldu vurdu. Bir dənə bizim yanımızda stolba vardı, şıxdı o stolbası, beton. Bir o ürəyimizə gəldi, bir də bizim səngərin bərabərində o tərəfdə bir az təpə var. Bir ürəyimizə gətirdik ki, yəqin onu oradan snayperdən vurdular. Bəs bizi niyə vurmadılar onda? Demək o rekaşetlə gəlib o uşağa dəydi. Bir o uşağın ölümünü unuda bilmədik. Allah rəhmət eləsin. İnşallah onların hamısını qanını alacaq bizi ermənilərdən. Yəni dedim ki, bu Şuşanın alınmasında bir də bir epizod var. Onu danışım. Qaçıb çıxa bilməyən, çox-çox üzr istəyirəm bu ifadəmə görə, mən hər dəvə ilə onda utanıram onu deməyə. Qızlar gəlinlər yerinə sürünmüşdülər. Yəqin ki, məni dinləyənlər o şey sözümü təsdiqləyərlər. Üst başları cırılmışdı, bədənləri görsənirdi. Sürünə-sürünə o qaçıb çıxa bilməyənlər var idi, qız gəlin. O Şuşanın türməsinə özlərini çatdırmışdılar. Bax onlar. Onlardan biri bizim tutaqların boynuna sarıldı. Dedi ki ağladı. Dedi bizi burada öldürün ama Erməniyə verməyin. Biz onda and içdik, söylədik ki biz ölərik ama heç vaxt sizi Erməniyə verməliyik. Sor, başka bir danışmak istediğiniz bir şey var mı? O bir de o, yine dedim de o dustaq rejiminden ait de o Şimon zamanı bizi mesela gelirdiler yoxlanışa o deşici aletler aktarmağa. Onda bize icazə vermediler de yani döşeklerimizin ağzını dikmeye. Biz döşeğin ağzını böyle de bağlayırdık. Qafil Şimon olanda döşəyin o bir tərəfindən, o şey ipi açırdı, o bir tərəfindən tökürdü hamısını yerə. Ki, yəni, şey deyirdi, açıb tökürdü yerə onları da axtarırdılar. Yəni, çölə çıxanda əli belə gedirdik, əllər başa, belə, tüpbələmiz belə, ancaq belə, heç ara baxmamaqdan belə. Bir də çölə çıxanda, oradan, bu dəqiqədə qulağımda da o səs, əllər dama, əllər dala hamama. Yəni bizi o tərəfə hamama. Yəni bir insani his mənasında mənim üçün maraqlıdır. Ya siz özünüz olasınız, ya ki oradakı dustaqlardan hansısa sonra danışanda o sizə zülm eləyən yəni öz millətimizdir də. Öz millətimizdir. Yəni sizə o zülm eləyənlərə qarşı çevrilib bir vurmaq, yəni ən azından güllə deyil də, əlbəttə ki, düşmənə qarşı deyil. Amma bir şillə vurmaq keçirdim ürəyinizdə. Tövbə yox. Ay tövbə. Nə mən, nə o oğlanların biri. Heç biri. Güldən ağır söz də demədik. Nabarok, o gündüzü vuranda başın üstündəydik. Gündüzü yanımızda vurdular nazor.
başın üstündədir. Bir millətim olaraq özümüzü saxlaya bilmədik, hələ ağladıq da. Şeylədik ki, bunların kim vurur? Bunların deyəsən snayperi var. Bunlar snayper işlədilər. Nə qədər itib Yo. Verdi türmənin işçiləri və məhbuslar? Nə qədər itki verdiniz? Xatirinizdədir mi? Vallahi billahi. Biz 7-8 nəfər biz idik qalan. Türmənin cəmaatından da bir 6-7 nəfər də bax o onları şey edirəm. Yerdə qalan Qrajansk idi. Düzdür deyirlər ki, valla indi deyirlər, heç kəsin xətrinə dəymək istəmirəm. Mən çünki görməmişəm. Mən ancaq türmənin həyatında, ətrafında döyüşmüşəm, şey eləmişəm. Qıraqlardan heç nə, bir cəmaat arasından eşitmişəm ki, Ümidvarın dəstəsi deyirlər, nə yoxsa kimin dəstəsi deyirlər ki, o haradasa o tərəflərdə döyüşüb. Deyirlər ki, gör Rəhim Qazıyev qoşun göndərəcək, nə bilim, tank, top, texnik göndərəcək. Vallah, billah, vicdanım haqqı onların heç biri yox idi. Bir dənə sınıq salhaq BTR var idi türmənin qapısının ağzında. O da gah atırdı, gah atmırdı. Və salam, bizim heç bir texnikamız yox idi. Sanki elə bil, Şuşa təslim edilmişdi. Mən bunu uzun müddətdir danışıb şey eləmək istəmirəm. Mən siyasət adamı deyiləm, mən döyüşçü olmuşam. Elə döyüş yolumu da oradan başlamışam. Buna görə də heç kəsə nə söz atmaq, nə söz vurmaq, nə şey eləmək o mənlik deyilir. Aydındır. Demək, mən qayıdıram bayaqki sualıma. Bir nəfərin adını çəkdiniz ki, o snayperlə vuruldu. Başqa itkiniz olmadı. Yox, uşaqların hamısı öldü. Bax, Sumqayıtı, Valoca öldü. Demirəm, 8 nəfər biz sağ qaldıq. O birisi hamısı öldü. Neçə nəfər idi itkiniz oldu? Yəni, 8 nəfər idi. Yəni, qalanınız 8 nəfər oldu. Qalan 8 nəfər biz qalmışıq. Neçə nəfərdən? 38 nəfərdən 8 nəfər qalmışıq. Aydındır, mən bayağı eşitmədim. Mən heç biri görməmişəm. Heç birinlə də əlaqəm olmuyor. Onların yəqin ki, cəsədini də çıxardan olmadı. Elə də qaldı yəqin ki, orada. Çünki... Yox. Qaldı orada. Orada qaldı. Aydındır. Heylə, ayda Qrajansk cəmaat var idi, biz onları çıxartdıq. Aydındır. Sonradan həmin orada çiyin-çiyinə döyüşdüyünüz nadzorlar olsun və yaxud da ki, məhbuslar olsun, haradasa rastlaşdınız mı döyüş meydanında? Yox. Allah görüşsəydim də, çeyləsəydim də əllərini sıxardım. Ayrı bir ürəyində yenə deyirəm ki, mən bugünkü gündə sağlam düşünürəm ki, yəni o zaman mən məhkum idim. O türmənin içisi idi. Ona həvalə olunmuş iş idi o. Onun görəvi idi. O mənim üzümə gülməməli idi. O mənim gülçəyini qarşılasa döyüdü. O rejim idi, qorunub saxlanmalı idi. O rejimi də o vaxtı. Deməli, famil adında bir, qoy belə deyim də, indi, bəlkə də ölüb dünyasını dəyişib, bütün ölənlərə rəhmət oxuyuram, qəddar adam olub famil adında. O rejim oradan qalıb. Darca elə bir şey qoymuşdu ki, mişqalarda olan bütün nəzarətçilər, əgər kimisə hər hansı bir dustağı döyürdülərsə, onlar da gəlib o dustağları döyüb, sonra gedirdilər mişqaya. Bax, qayda boydu. O, dörd tərəfdə vışqa yoxdu. Orada posta duran gəlirdi, onu döyürdü, sonra gedirdi orada. Otururdu. Orada dururdu. Əlində silah. Bax, belə şeylər olur. Mən bunu kimisə deyib qəlbinə dəymək istəmirəm. Əksinə, yəni olduğu kimi hər şey deyirəm ki, yəni belə şeylər olub. Amma bunlara baxmayaraq biz birləşdik. Amma bugünkü gündə bayaqda nəyə çatdırmaq istəyirəm, bilirsinizmi? Bir mesaj olaraq demək istəyirəm. 27 ildir, 28 ildir Sürət Hüseynovu döşüyürlər. Sürət Hüseynovu məndən yaxşı heç kim tanıyamaz. Bir də onun yaxın ətrafı.
mən onun vətənə, torpağa olan bağlılığını görməsəydim, mən və mənim kimilər heç onun yanında olmazdıq. Mən onu belə gördüm. Mən onu gördüm ki, bu adam öz millətini, öz nətər deyim, xalqını sevən bir adamdır. Öz varını, dövlətini onlara sərf edir. Mən onu görmədim ki, kimsə onun yanına gəlsin, o kimisə geri qaytarsın, əli boş. Mən öz qohum əqrabamdan görmədiyim hörməti, mən Sürət Sönovun görmüşəm. Elə mənim kimi o Sürət Sönovun yanında olanlar, sonra onun döyüşçüləri, əgər sağ olanı varsa, əgər vicdanı varsa bunu təsdiq edərlər. Mən Sürət Sönovu belə tanımışam. İndi görürəm ki, çıxırlar, döşürlər, şey eləyirlər. Belə pisimə gəlir ki, sən axı vaxtı ilə onun yanında səsini çıxarda bilməyibsən. Mən axı bilinəm. İstər Rəhim Qazıyevi, istər o birisi, bu birisi, izadı. İndi bunlar hamısı döyüşür buna. Şey eləyir. Bax, düzgün döyülə axı. Bəs sizin dərdiniz nədir? Biz bir günlər deyirik ki, birləşək. Daha erməni bu şey paytaxt elənilədilər Şuşanı. Daha bundan artıq dərdimiz var. Bir gəlin birləşək, şey eləyək, bununla məşğul olaq. Amma o döşür ki, sürət belə dedi, sürət elə. Gəncə qəyamını siz eləyibsiniz, ana kim eləyib ki? Yenə deyirəm, mən döyüşəyim, bu şeyə baş vurmaq istəmirəm. O şey sürət şey oldu, mən ona o şeyə qarışmaram. Heç vaxt onun qavana şeyşmərəm elə. Aydındır. Yəni sizin müsahibəniz və dediyiniz sözlər birbaşa örnəkdir ki, hər kəs bilsin. Yəni buradan mesaj veririk bütün xalqa. Bəli, bəli. Xalqın nə yaxşısı, nə pisi, nə düşməni, nə bilim qarşı tərəf yoxdur. Bizim üçün hamı eynidir. Biz hamıyla birləşməyə və əl-ələ verib, çiyin-çiyinə dayanıb irəli gedəcəyik. Bizim amalımız ondan ibarət. Mənim dediyim odur ki, yəni bugünkü gündə mən demək istəyirəm ki, mənim millətim qeyrətli millətdir. Mənim millətim gözəl xalqdır, döyüşkən xalqdır. Elə olmasaydı İsrafil Məmmədov bizdəndir, Qafur Məmmədov bizdəndir, Metin Hüseynzadə bizdəndir, Mübariz İbrahimov bizdəndir, Qorxmaz bizdəndir, Fərid bizdəndir. Adını bilmədiyim neçə-neçə şəhidlərimiz Azərbaycan övladıdır. Və onda o andı biz nəyə and içirdik ki, qanınızı alacaq. Biz əgər böyle ki, onda o belə çıxır ki, Mübariz İbrahimov, o birisi, bu birisi, elə belə öldü. Yox. Bugünkü gündə mən başımı qaldırıb yuxarı şey eləyə bilmirəmsə, yalandan canımı gözləyirəm. Bu canı ninirəm ki mən. Mənim Şamı alandan sonra, mənim o torpağımı alandan sonra 20% torpağımı alıblar. Şərəfimizi alıblar əlimizdən. Nəyə lazımıq ki? İndi niyə çəkişdirik? Namus qeyrətdən artıq heç bir şey yoxdur. Namusu qeyrəti qoyub qırağa, durub, hə, sən o vaxt belə dedin, mən belə dedim. Qutar da, mən sənə deyirəm ki, öldürdü və həyatımızı kəsirdilər, meydimizi qoyurdular. Amma biz onlarla çiyin-çiyinə vuruşduq. Bizim onlarla, mən yox, o uşaqların hamısı, sağ qalan onlardan kimsə varsa qalıbsa, heç kim ölməsə də o birisilər ölmüş olsa da yəqin ki Mamet sağdır, Əli sağdır, Arif var idi, o sağdır, yəqin ki Füzuli Yavəroğlu deyirdilər, o sağdır, Zəngilanlı Fərman vardı, Əli barmaqları kəsik, o sağdır, nə bilim, vallahi Quran haqqı oturub fikirləşirəm, düşünürəm. Həm əsəbləşirəm, həm pisimə gəlir ki, bu biz eyni milləti yaxır, bölünməyən nəyimiz var ki? Qovamıza qoyub bir fikirləşmirik ki, bu hara gedirik bu yerinə? Vallahi vaxtı ilə 114 kvadrat, milyon kvadrat metrə olubdur, eləmi? İndi 54 olubdur. Elə bu yavaş-yavaş götürə-götürə gedirlər, götürə-götürə gedirlər. Bu Azərbaycanlı olaraq biz fikirləşməliyik ki, bu hara gedir bu. Mənim dediyim odur ki, yəni kininizi, nifrətinizi Sürət Hüseynovun üstünə yönəltməyin.
kininizi, nifrətinizi, onun üstünə yönətdiyinizə, oturun papağınızı, qoyun qavağınıza görüm, siz nə qara bilməksiniz, neynə məksiniz? Siz havaq geldi, sürət məlumə dediniz ki, hə, biz əsirik, döyüş hər şey deyək, hər şeyi qoyaq qırağa, şamızı alaq, oranı, torpaqları alaq, sonra sözümüz sözdür, onsuz da hər kəsin elədiyini özünə deyiləcək. Sözsüz. Yaxşı, bunu olmazmı ki, bir yerdə oturub, gelib, həll edib, bu torpaqları alaq? Mən dediyim odur, mən döyüşcəyəm, mən siyasətçi döyüləm, mən ancaq cəmatıma, millətimə bunu başa salmaq istəyirəm. Siyasətçilərə bu demək istəyirəm ki, ay siyasətçilər, bu sözü, söhbəti qoyun qırağa, yalandan uzaqdan uzağa, sən mağa döşəm, mən sağa döşüyüm, gelim, ortalıqda da bir şey yox. Vaxt uzanır. Bugün Şuşanı paytaxt eləyən sabahlarda o birisi torpaqları da almaq fikrinə, iddiasına düşəyir. İndi görsəm hələ Naxçıvanı da istəyirlər. Elədir. Çünki gördülər ki, heç səsimizi çıxartmır. Mənim dediyim odur. Aydındır. Başqa danışaq... Biraz Emasaniya danışdım. Çox-çox üzr istəyirəm. Yox. Olay, nəyəsə düz şey eləmədimsə, yenə üzr istəyirəm. Çox-çox üzr istəyirəm. Biraz... Yox, hər şey əladır. Deməli, olduğunuz sözlər də elə budur əslində. Döyüşçü də belə danışmalıdır. Bəli, heç nə. Və Sürət Hüseynovun ətrafında olan çox döyüşçülər mənə müraciətləyir. Hamısının sözü eynidir. Hamısı da deyir ki, biz bugün Sürət Hüseynovun yanındayıq. Biz bugün bacardığımızdan da artığını eləməyə hazırıq. Və... Xalqı da onlar da birliyə çağırırlar və bizim üçün ümumiyyətlə mən ətrafımızda olan insanların heç birindən kin küdürət görmürəm. Biz bütün millətə qarşı, fərqi yoxdur orada hansı siyasi qüvvədir və yaxud da nədir, biz bütün millətə qarşı sevgi doluyuq. Və inşallah hamı birləşəcək, torpaqlarımızı azad edəcək. Hərdəki belədir. Biz millətimizi də, dövlətimizi də sevən biriyik. Biz istəmirik ki, bizim də ölkəmizi Suriyə eləsinlər, Suriyə döndərsinlər. Yox, biz bunu istəmirik. Biz ancaq istədiyimiz olur ki, döyüşə torpaqlarımızı ermənilərdən alaq, özümüzü bu utanç vəziyyətdən qurtaraq. Bəli. Oldu. Şuşa haqqında başqa danışmaq istədiyiniz bir şey var mı? Bilmirəm, daha önce biraz da əsəbləşdim, elədim, yarımdan çıxdı. Yəqin belə, belə. Oldu, aydındır. Tamaşaçılarımızla o zaman sağollaşaq. Sizə təşəkkür edirəm ki, mənimlə əlaqə saxladınız, danışmaq istədiyinizi bildirdiniz. Məmuniyyətlə bu söhbəti elədik və inşallah burada deyilmiş ibrətamiz çox sözlər var. Gənclərimiz bundan nəticə çıxaracaq. Çox özür dilerim. Buradan elə Sürət Hüseynova'da salamlarımı göndərirəm. Bir döyüşçü, bir can güdən olaraq ona salamlarımı göndərirəm. Vallahi billahi heç vaxt mən heç yerdə bağır nətə deyim deməmişəm ki mən Sürət Hüseynovu qorumuşam. Sürət Hüseynovu Allah qoruyub. Vallahi billahi bir dənə epizod deyə bilərəm mi? Buyurun. Biz vaxtı ilə bir dəvə bir adamda bir müşavirə keçirdi Sürət Hüseynov. Müşavirənin taracağından sonra birdən-birə qəfil birdən hava dəyişdi. Elə bil ki, hava qaraldı, belə ki, tozanaq qoxdu da. Onda kimsə dedi ki, nəsə bu elə bil naxaq qanı işarəsidir. Bizi də bir məktəbə gətirib, şey eləmişlər, salmışlar. Siz Əfətlidən danışırsınız. Hə, hə. Bir də gördük ki, bir dənə vertolot, belə işarələr zadı yox idi. Fırlandı, gəldi, keçdi. O tərəfdə o birisi məktəbin binası idi. İçərisində də kalan çoxlu əsgər vardı. Onun üstünə bir dənə bomba saldı, getdi. Demək, o bomba Sürət müəllimdən ötəri idi. Burası məktəbi səhv saldılar. Bayağın iki çöpəti deyirəm ki, yəni mən... Sürət Hüseynovu qorumamışam. Sürət Hüseynovu Allah qoruyub. Aydındır.
ki, yani sürət sen o bu torpaqları azad eləsin deyə. Amma nə yazıq ki, imkan vermədilər. Birinci gündə elə çör tatı vur tatı ilə günahkar, günahkar sən, günahkar sən. Bəyəxşi, niyə bu boyda torpaqları Stepanakertə qədər getmişdik. Onu alan kim idi? Bəli, Sürət Hüseynov idi. Bu dəfə heç kəsdən icazə almaq fikrimiz yoxdur. İnşallah irəli gedəcək Xankəndinə də Şuşaya öz bayrağımızı takacaq. Hər şey dayandırın. Torpaqları alaq, eləyək. Kim kimi cəzalandırmaq istəyər? Qanun yolundan. Ey, daha belə şey yolunu yox. Qanunun icazə verdiyi şəkildə günahkar cəzalansın. Bəli. Əslində sanmıram ki, elə də çox insan cəzalanar. Yəqin ki, inşallah torpaqlar alınandan sonra bütün günahlar bağışlanar, sıfırlanar. O, fikrim deyildi. Fikrim o idi. Fikrim o idi ki, yani eğer isteyen varsa, benim hiç yüreğimde o şey yoktu. Sürət müəllimin de el olmana bakmaz, bile sert olmana bakmay, onun insani xasiyyəti çoxdur. Kızıl kimi yüreği var. Allah'a and olsun. Yani yanında olmuşam deyim bilirəm. Bilirəm. Sürət Hüseynov her şeyi bağışlayır. Onun her yanında ne səbəb bir şey səhvin olar, bağışlayıb keçəndir. Amma xəyanatı bağışlamaz. Bilirəm. Bunu da bilərsiniz. Oldu bu qədər. Tamaşaçılarımla sağ olaşıram. Sizlə də sağ olaşıram. Sağ ol. Çox sağ olun. Sağ olun. Oldu.